Gördüğünüz bu adam olmayan bir ölkəni satıb. O, tarixin böyük dələduzlarından biri hesab olunur. İndiyə kimi gördüyünüz bütün dələduzları unutun. Tanış olun, Gregor MacGregor. MacGregor 19-cu əsrdə bir macərapərəst kimi tanınırdı. O, özünü Poyais krallığının şahzadəsi elan etmişdi. Güya Mərkəzi Amerikada Hind okeanının sahilində yerləşən bu ölkə inkişaf etmiş bir cənnət idi. O qədər inandırıcı danışırdı ki, insanlar ona inanır, torpaq almaq üçün pullarını ona göndərirdilər. MacGregor'ın təsvirinə görə Poyais geniş sahələri, məhsuldar torpaqları və mükəmməl şəhərləri olan bir diyar idi. Hətta kral ordusuna qoşulmaq istəyənlər üçün saxta sənədlər də satırdı. Nəhayət 1817-ci ildə İlk mühacir qrupu böyük ümidlərlə Poyaisə yola düşdü. Amma ora çatanda onları gözləyən tək şey sıx cəngəllik və boş torpaqlar idi. İnsanlar yoxsulluq və xəstəlik içində qaldılar. Yüzlərlə insan aclıq və xəstəlikdən dünyasını dəyişdi. Bəziləri qaçıb qurtula bildi və MacGregor'ın fırıldağını açığa çıxardı. Amma o yenə də bir çoxlarını aldatmağa davam edirdi. MacGregor həbs edilsə də maraqlıdır ki, ciddi cəza almadı və ömrünün sonuna qədər fırıldaqçılıq etməyə davam etdi. O, tarixə ən böyük dələduzlardan biri kimi düşdü. Bugünkü dünyada da belə dələduzlar hələ də var. Yəni, hər şeyə inanmayın. Sizinlə mən Samir Zahidoğluydum. Görüşərik.